Salam. Sumqayıt şəhər 29 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Quliyeva Xəyalə. Gündəlik həyatımızda istifadə etdiyimiz sözlərin tərkib hissələrindən ibarət olduğunu bilirsinizmi? Verilmiş cümlələrdə sizcə hansı şəkilçiləri artırsaq, atalar sözləri tamamlanar? Gördüyümüz kimi, dilimizdə sözlər tərkib hissələrinə görə iki yerə ayrılır. Kök və şəkilçi. Sözün ayrılıqda işlənə bilən və leksik mənası olan hissəsinə kök deyilir. Sözün kökü bu işarə ilə qeyd olunur. Sözün ayrılıqda işlənə bilməyən və leksik mənası olmayan hissəsinə isə şəkilçi deyilir. Dilimizdə bir qayda olaraq əvvəl kök, sonra şəkilçi gəlir. Məktəbli, dənizçi, çəmənlik, kitablar, qələmin. Şəkilçilər iki yerə bölünür, leksik və qrammatik şəkilçilər. Gəlin, leksik şəkilçilər ilə tanış olaq. Sözün kökünə qoşularaq yeni söz əmələ gətirən şəkilçilərə leksik şəkilçilər deyilir. Leksik şəkilçilər bu işarə ilə qeyd olunur. Gəlin, verilmiş şəkillərə baxaq. Kənd, kəndli, balıq, balıqçı, üzüm, üzümlük. Verilən sözlərdə kənd sözün köküdür. Ona li leksik şəkilçisi qoşularaq insan anlayışı bildirən yeni söz əmələ gətirir. Verilmiş sözlərdə kök və şəkilçinin işarələrini qeyd edək. Dilimizdə söz kökündən əvvəl gələn şəkilçilər də vardır ki, bunlar sözünü şəkilçilər adlanır. Məsələn, bi, na, anti, a. Bu kimi şəkilçilər sözünü şəkilçilərdir. Hansı sözlərə ön şəkilçilər artırmaq olar? Bütün sözünü şəkilçilər leksik şəkilçilərdir. Qrammatik şəkilçilər isə sözün kökünə qoşularaq onun yalnız formasını dəyişir. Bu şəkilçilər söz birləşmələrində və cümlələrdə sözlər arasında qrammatik əlaqə yaradır. Buna görə həmin şəkilçilər qrammatik şəkilçilər adlanır. Qrammatik şəkilçilər yalnız milli şəkilçilərdir. Beləliklə, məlum oldu ki, sözlərin yalnız formasını dəyişən və onlar arasında əlaqə yaradan şəkilçilər qrammatik şəkilçilər adlanır. Qrammatik şəkilçilər bu işarə ilə qeyd olunur. Şagirddir, yazdıq, yazacaqsan. Sözün başlanğıc forması qrammatik şəkilçiyə qədər olan sözün leksik məna bildirən hissəsidir. Başlanğıc forması sözün aşağı hissəsində qoyulan işarə ilə göstərilir. Məktəblər, məktəblidə, məktublaşır və s. Qoruqçularımız sözünün başlanğıc forması hansıdır? Qoru, qoruqçu, qoruqçular. Qrammatik şəkilçilər ahəng qanununa uyğun olaraq 2 və ya 4 cür yazılır. Lar, lər, dan, dən, un, in, un, ün, d, di, du, dü. Uşaqlar, gənclər, qələmin, gəldi. 2 cür yazılan şəkilçilərin üzərində 2, 4 cür yazılan şəkilçilərin üzərində 4 rəqəmi olur. Leksik şəkilçilər də ahəng qanununa uyğun olaraq 2 və ya 4 cür yazılır. Çaçə, çı, çi, çu, çü. Kitabça, dəftərçə, qapıçı, əkinçi. Dilimizdə bir cür yazılan leksik şəkilçilər də vardır. Dar, vətəndaş, yoldaş, dar, hesabdar, evdar, xana, kitabxana, çayxana, pərəst və ya pərvər, vətənpərvər,
millətpərəst, dan, şamdan, güldan, ban, bağban, gər, miskər. Dilimizdə az işlənən şəkilçilər vardır ki, bunlar qeyri-məhsuldar şəkilçilər adlanır. Bugün biz sizinlə sözün tərkib hissələri ilə yaxından tanış olduq. Bugünkü dərsimiz bu qədər. Sağ olun.